Mərkəzi Seçki Komissiyasında Əvəz Bəbirxanoğlu Temirxanın 2024-cü il fevralın 7-sində keçiriləcək növbədən kənar prezident seçkilərində namizədliyinin irəli sürülməsinin təsdiq olunması barədə məsələsi müzakirəyə çıxarılıb və müzakirələrdən sonra səs verməyə çıxarılan məsələ qəbul edilib. Bundan da prezidentliyə namizədliyinin irəli sürülməsi təsdiqlənən şəxslərin sayı 17-yə çatıb. İclasda Milli Məclisin deputatı Kamal Cəfərov Yeni Azərbaycan Partiyası tərəfindən Mərkəzi Seçki Komissiyasına təyin edilmiş məşvərətçi səs hüquqlu üzv kimi təsdiq edilib. Xatırladaq ki, Mərkəzi Seçki Komissiyasının dekabrın 30-unda keçirilən iclasında İlham Əliyevin prezidentliyə namizədliyi qeydə alınıb.